Hörmətli Yavuz müəllim, çox hörmətli mənim müəllimim, əziz həmkarlar, əziz dostlar. Hesab edirəm ki, bu günləri bizim hər birimiz üçün, hər bir elm adamı üçün, hər bir öz tarixini, öz dövlətini, vətənini sevən hər bir kəs üçün bir bayramdır. O baxımdan bayramdır ki, biz bu günləri heç də tarix elminin patriarxlarından biri olan yox, elə patriarxı olan. Azərbaycan elminin, eyni zamanda tarix elminin generallarının biri yox, elə generalı olan Akademik Yavuz Mahmudovun 15 ciltlik əsərlərinin eyni zamanda bibliografik göstəricisinin bu günləri təqdimatına toplaşmışıq. Hörmətli Fəzail müəllim həmkarım çox gözəl sözlər dedi. Yavuz müəllimini 50 ildir tanıyır, onu çox gözəl xarakterizə elədi. Tələbəlik dövründən tutmuş da bugünə gəlir. Və mən də o xoşbəxt insanlardan biriyəm ki, Yavuz müəllimin tələbəsi olmuşam. Və o illəri çox gözəl xatırlayıram. 1989-1994-cü illərdə Bakı Dövlət Üniversitesinin Tarix Fakültəsinə daxil olmuşdum. Və bizim ilk Yavuz müəllim haqqında eşitdiyimiz xəbər o idi ki, o lap bizim qulağımızda necə sırlar kimi qalmışdı ki, Yavuz müəllim 1990-cı ildə azadlıq uğrunda, bugünkü Azərbaycanın müstəqilliyi uğrunda ayağa qalxan tələbələr, o zamanki hakimiyyət, o zamanki rəhbərlik, rektorlu, onları institutdan, universitetdən xaric etdiyinə görə ki, siz niyə ayağa qalxmışsınız, niyə müstəqilliyi istəyirsiniz, sizin nəyinizə lazımdır bu müstəqil Azərbaycan? Bax, bunu gördükdə, Yavuz müəllim, gördükdə ki, tələbələrini məhz buna görə, bu nahaq işə görə universitetdən qovurlar, bu halda dekan olaraq istifa edilmişdir. Yavuz müəllim haqqında 89-cu ilə universitetə daxil olmuş tələbələr ilk məlumatı, ilk təəssüratı bu idi. Ona görə də yəni bu tələbələr öz aralarında ifadələr var da. Yavuz müəllim böyük alimdir, nəhəng alimdir, böyük xidmətlər var bu öz yerində. Amma biz tələbələr öz aramızda deyirik ki, Yavuz müəllim kişar. Bax, bu ifadə ən çox, yəni çox lakonik və çox qısa şəkildə öz aramızda bunları söyləyirdik. Və hətta belə müzakirələrimiz də olurdu ki, bəzən deyirlər, köhnə kişilər, köhnə kişilər ifadəsi var da, köhnə kişilər qaldı filan zamanlarda və s. Və hətta bizim öz aramızda söhbətlərdə deyirdik ki, Yavuz müəllim başqa cürdə ola bilməz. Çünki orta əsrlər dövrünün şəxsiyyətlərinə o bu günləri sahib edir. Onları üzə çıxarır, onları bizə tanıdır, dünyaya tanıdır və istər-istəməz, əgər sən böyük şəxsiyyətləri, nəhən şəxsiyyətləri, Azərbaycanın dövlət quruculuğunda çox böyük qiymətləri olmuş insanların taliyi ilə məşğulsan, araşdırırsan, gecə-gündüz onunla məşğulsansa, əslində özün də ona oxşayırsan və formalaşırsan. Yəni, Yavuz müəllim başqa cür ola da bilməzdir. Və müəyyən epizodlar var ki, mənim heç bir zaman yadımdan çıxmır. Deməli, xəbər gəldi ki, Yavuz müəllim çox məşğuldur olsa, amma tarixdən, deməli, orta əsrlər tarixindən imtihanı gəlib götürəcək və ola bilsin ki, bütün tələbələrdən götürməsin. Ən azı 5-6 nəfər kimisə bəxtinə söyləyəcək ki, Yavuz müəllim məhz onlardan imtihanı götürsün, çünki işi çoxdur deyə digər müəllimlər və asistent əvəz edə bilər. Belə olan vəziyyətdə bizim də kəşfiyyat işləyir, bizim öz yuxarı dostlarımıza deyirlər ki, yəni Yavuz müəllim çox savadlı insan olduğundan, yəni, əgər onu bəyənsə səni, sən artıq getdin. Yox, bəyənməsə, görsəksən, oxuyan dövürsən, savadsızsan, yəni gününü burada keçirmək üçün gəlmirsən, onu da gözündən düşəndə də daha sənin artıq səndə heç bir qayrısı olmayacaq. Yəni, çalış Yavuz müəllim gözündən düşmən. Və belə olan vəziyyətdə siz təsəvvür edin ki, Yavuz müəllim, mən də ağlıma gəldi ki, elə yəqin ki, mənim özümdə də Yavuz müəllim imtihanı mənim özümdən də götürəcə. Yəni, çox çətin imtihan olacaq, çünki Yavuz müəllim kimi belə qeyri-fitrist yerdadı olan bir şəxsin qarşısını imtihan vermək bu, böyük məsuliyyətdir. Həm də dediyim ki, çox böyük nüfuzu var idi. Və inan ki, o öyrənilməmiş səhvələr, Ağqoyunlu dövləti ilə bağlı, ondan sonra Səfəvlər dövləti ilə bağlı bütün kitablarının konspektini çıxarmışam. Və konspektini çıxaran vaxtı müəyyən məndə suallar yaranır ki, Yavuz müəllimdən soruşum ki, mən anlaya bilmirdim. Yəni, belə məsələ var ki, mən dərk edə bilmirdim ki, mənə elə gəlir ki, müəyyən anlaşılmazlıqlar var. Yəni, bir özünü görüb özündən soruşsaydım ki, bu məsələlərim. Yadımda da deməli, mən artıq bilet çəkdim və mən də o siyahıb oldum. Yəni, Yavuz müəllim imtihan götürdüyü, o 5-6 nəfərdə biri də mən oldum. Yəni, sualları deməli, danışıram, mənə deyil, keç ikinci suala. İkinci sualdan keç üçüncü suala.
Yəni çox sürətlə biz imtahanımız hissələrim keçirlər, yaxşı gedir. Yəni deyəsən mənim cavablarını bəyənir. Və bu halda Yavuz müəllim özümü tutdum, dedim ki, Yavuz müəllim, sizin bu kitablarınızda, yəni mən vaxt alıb o detallarını getmək istəmirəm. Filan-filan məsələləri mən anlaya bilmirəm. Filan-filan məsələləri mən başa düşə bilmirəm. Siz bu cür yazmısınız, filan kitabda bu cür yazmısınız və tələbələr çöldə gözləyirlər, bir-bir içəri buraxılır. Deməli, bu sualları verdikdən sonra biz sorular biləcəyik ki, mənim bəxtim gətirib ki, bu yaqın müəllim olub, belə savadlı insan olub. Savadlı olmayan müəllimə belə suallar verən, dedi, evi yıxıldı da. Sən ona bu tip, yəni o necə edirlər, o provokasyon haradasa da, təhribatçı bir sual verəsən ki, yəni artıq bununla da sənin tarihin həll oldu. Mən bəxtim gətirir ki, bu məhz yaqın müəllim idi. Və nəyin şahidi olduq? Deməli, yaqın müəllim bu suallarını mən verdikcə cavablarını verir və uşaqlar qapını açıb baxırlar ki, mən oturmuşam, Yavun müəllim mənə danışır bunları. Bir az keçir, qapını açıb baxırlar ki, mən oturmuşam, amma Yavun müəllim mənə danışır. Sonralar dedi, nə baş vermişdi deyirsən, imtihanın gerçatında daha çox Yavun müəllimimiz danışdığını gördük. Sonralar mən deyəcəyim ki, onlara bəs məsələ belə idi, bu səbəbdən, yəni, bir kəlmə söz dedi mənə. Mənə söylədi ki, beşi yazdı və mənə söylədi ki, sən mənlə əlaqəni itirmə. Belə bir cümlə işlətdi. Və ondan sonra siz təsəvvür edin ki, haçan məni qayrıqda görəndə imtihanlar vaxtı bir kəlmə soruşurdu ki, imtihanlar necə verirsən? İmtihanlar necə verirsən? Və mən də söyləyirdim ki, hər şey əla və hər şey yaxşıdır. Və yekunda böyük elmi şura, fakültənin böyük elmi şurasında, bunlar hamısı mənim gözümün qabağında olub. Biz indi Yaqın müəllimin insanlığından, onun böyük alim olmasından, onun necə deyərlər, indi Qazan mənim söylədi, sözü ilə əməlinin üst-üstə düşməsindən, xeyrxalqlığından bunları danışdım, amma mən canlı şahidiyəm, mən bunları yaşamışam. Və bəzən biz deyirik ki, tapşırmalar, gərək kimisə daydaysa olsun, kimsə qabağa çıxsın, onu dəstək edir, heç kim yarın mənim mənə tapşırmayıb. Qətiyyən. Və mənə qayıtdı, söylədi ki, bəs böyük elmi şuraya çıxarmışam sənin məsələn və Bakı Dövlət Universitetinin Tarix Fakültəsində Amerika Avrupa Ölkələri İnsasında saxlayıram. Hətta mənə universiteti qutarmamı 2 il qalmış, söylədi ki, sən bir ingilis dili ilə məşğul ol günə, ingilis dilini gözləndir günə. Və yalın mənim o sözündən sonra 92-94-cü ilə mən xaricilərin üstündə 2 ilə kurslara getdim ki, məhz ingilis dilini öyrənmək və məqsədi oymuş ki, məni Amerika Avrupa Ölkələri İnsasına yönəlsin. Və bu günlər mən indi müəyyən şərtlər verirəm, politoloji fəaliyyət göstərəm. Onun da kökündə Yaqın müəllimin mənə istiqamət vermək istəyirəm ki, sən bu istiqamət götür, get dilləri öyrən. Və elə belə də oldu və məni fakültədə saxlandım, böyük elmiş olan qərarı ilə. Və inanın ki, bu dəqiqə tam səmiyyət ilə sizə deyirəm, Yaqın müəllim mənə universitetdə saxlayır, amma o zaman rəhbərliklər bu imzanı atmadılar. Nə qədər getdi, nə qədər mənim gözümün qabağında hər 5-ci, 6-cı gündə universitetə rəhbərinə gedir ki, bəs məni imzana atırsın, mənim universitetə saxlanımı təsdiqləsin. İnanın ki, bunları görəndə insan yaşamaq istəyir, insan. Və mən bugün tam məsuliyyəti ilə deyirəm, azdan çoxdan bugün fəaliyyəti ilə, əgər mənim nəyəsə faydam və xeyrim dəyirsə, bunun kökündə bizim hörmətli akademikimiz Yaqın Mahmudovun bu mənə olan eytimadı dayanır. Bir anlıq mən təsəvvür edirəm ki, Yaqın müəllim mənə xeyirxah bu münasibət olmazdı. Mən universiteti qutarmışam və bizi təyinatla rayonla, öz rayonumuza kəndə göndərirdilər və mən orada itib batıb qalmışdım da, düzdür. Fikir verirsiniz, yəni heç mənim haradan olduğumu bilmədən, kimin oğluyam, haradan gəlmişəm, kim mənə, heç bir şey bilmədən özü bəyənir, qiymətləndirir və qərarını çıxarır. Və ona görə də mən hər zaman söyləyirəm ki, bütün mənim bu uğurlarımın nailiyyətlərini kökündə dayanan fundamental səbəb adım bizim akademikimiz Yaqın Mahmudovun adı ilə bağlıdır. Yəni onun o zamanki qərarı və son nəticədə mənim sonraki tarihimdə mühüm müstəsna rol oynadı. Və bir şey də sizə söyləyim ki, sonda mən gedir, deməli, Yaqın müəllimə, indi bilirsiniz də, bu cür olub, mən universitetdə saxlamışam. Dedim ki, çox olsa bir qalıbqa şokolad qutusu alın, bir şirincəli kimi də bir şokolad qutusu, ucuz varlı bir şeydir. Onda da Yaqın müəllimə dedi ki, yox, sən onu o laborantora da qoy çay etsinlər. Bax, fikir verirsiniz, bax, bunlar hamısı mənim gözümün qabağında baş verir deyə. O yox, Yaqın müəllim, mən sizə hər zaman minnətdarım. Allah sizin canınızı sağ eləsin.
Və doğrudan da bugün Azərbaycan elmi sinisi çox böyük fayda və tövbə verilsin və sizin bu kitablara baxanda bu bir institutun yox, bir akademiyanın, mən deyərdim, akademiyanın bütün institutlarının görə biləcəyi bir işi bir tarif institutu bu günləri ortasından gəlir və görür və biz bunu görürük və buna sevinirik. Amma sonunda sizə bir şey olan, onu da təbrik edəcəyik, amma öncədən mən başqa cür təbrik eləmək istəyirəm. Arzu edirəm ki, növbəti 20 il üçün siz planlayacaqsınız. Azərbaycan tarixinin elmi o qaranlıq səhifələri ilə bağlı yeni-yeni tədqiqatlarınız və yeni-yeni əsərlərinizlə bu Azərbaycan xalqını sevindirəsiniz növbəti 20 il ərzində.